Va aleykum salam və rahmetullah və bərəkətu. El-Fətih surəsi 29-cu ayənin təfsirini açıqlayardınız. Çünki Rafizilər deyirlər ki, bu ayə bizə məxsusdur. Yəni orada əlamətləri üzlərində olan səcdə izidir. Yəni bu möhrün yeridir. Bu bunu onlar mühür üçün dəlil gətirirlər ki, bax ayədə də Allah Subhanahu taala mühürdən söhbət edir kimi. Sualın cavabına gəldikdə. Elhamdülillahi vahde. Vəssalatu vəs-salamu alə man la nabiya ba'de amma ba'd. Dəyərli müsəlmanlar. Allah Subhanahu taalanın nazil etdiyi bu cəlamlar mübarək cəlamlardı canlımların barəsində danışmaq Allahın barəsində danışmaqdır. Yəni burada bir sözü öz istədiyin kimi özünə sübut olaraq gətirsən öz nəfsivinə görə, bilginən ki, iftira yaxdığın aləmlərin Rabbi olmuş olur. Ona görə də o insanlara ilk öncə tövsiyə olunur ki, Allahdan qorxsunlar. Axı onlar zəhmət çəkirlər, namaz qılırlar axı ah, onlar cənnəti arzu edirlər. Axı ah, onlar cəhənnəmdən hər halda qorxurlar. Ona görə də bu təkəbbürü, bu mənəm, mənəmə, e, bu özündən razılığı bir tərəfə qoyub doğru şəkildə Allahın dininə münasibət bildirmək lazımdır. Əvvələn bu din o qədər aydındır ki, dəyərli müsəlmanlar, o qədər aydındır ki, inanın ki, Necə ki Allah'ın Resulü sallallahu aleyhi ve sellem size elə bir din koydum ki onun gecesi gündüz kimi aydındır. Yani hatta dinde gece yoktur. Yani karanlık heç bir yeri yoktur. Her bir mövzu aydındır. Değerli Müslümanlar, her mövzu aydındır. Bu e, Gesten bilərək də öz yanlışını sübut etmək üçün bir şeylər axtarmağa bənzəyir. Həqiqətən də belə şeylər e, bilənlərin yanında nə qədər gülüncdür, nə qədər özlərini zəif göstərirlər. Əvvəlan Allahın ayəsi tam fərqli şəkildədir. Nəyim ki, ayə onların xeyrinədir. Əksinə bu ayə onları Hələ namazda mühür bir yana qalsın. Onların etiqadındakı neçəsə neçə məsələlərin yanlış olduğunu göstərir. Onlardan biri də Allahın Resulü sallallahu alayhi və sallamın səhabələrinə olan yanlış münasibətləridir. Hələ mühür anlayışını bir tərəfə qoyaq. Onlar ki səhabələrə qarşı bu şəkildə e, acımasız bu şəkildə yanlış sözlər danışırlar. Bu ayəni oxuyub görsünlər ki, Allah Subhanahu taala bu ayədə Rasulun səhabələrini o qədər tərifleyir ki, hətta onlar dünyaya gəlməmiş Tövratda onların haqqında məlumat verib. İncildə Əbu Bəkr, Ömər kimi kişilər barəsində məlumat verib. Allah Subhanahu taala Bəli, gəlin ayəyə ilkincə baxaq mətninə <coughs> və sonra ət-Təbəri'nin təfsirində görək ki, bu ayə barəsində nə deyirlər. Əuzü <coughs> billahi minəş-şeytanir-rəcim. Bismillahir-rəhmanir-rəhim. Mühammədur-rəsulullah vəlləzīn mə'ahu əşdā'u 'aləl-kuffāri və rəhəmā'u bəynhum. تراهم ركعا سجدا يبتغون فضلا من الله ورضوانا سيماهم في وجوههم من اثر السجود ذلك مثلهم في التوراه ومثلهم في الانجيل كزرع اخرج شطأه اخرج شطأه فآزره فاستغلذ فاستوى على سوقه يعجب الزراع ليغيظ بهم الكفار وعد الله الذين آمنوا وعملوا الصالحات منهم مغفرة وأجرا عظيما الله سبحانه وتعالى آية بلا بيرون. محمد الله الالتسدر onunla birlikte olanlar xaferlərə qarşı sərt, amma öz aralarında isə mərhəmətlidirlər. Sən onları ruku edən, səcdəyə qapanan Allahın lütfünü və razılığını istəyən görərsən. Onların əlamətləri üzlərində olan səcdə izidir. İndi görün. Bu söz harda yazılıbmış? Bax, bura qədər oxuduğumuz görün harda yazılıbmış. Bu onların Tövratdakı vəsfidir. Yəni Allah Subhanahu taala deyir, mən onları Tövratda bu şəkildə vəsf etmişəm. Allahın rəsulunun sahabelərinin Tövratdakı siması bu şəkildədir. Onların onlar üzündəki səcdə izlərindən bilinərlər. Bu tövrəttdəki vəsfidir. İncildə isə onlar elə bir əkin kimi vəsf olunublar ki, əkin cücərtisini üzə çıxarıb onu güvətləndirmişdir. O da getdikcə möhkəmlənib, kökü üzərində möhkəm duraraq agentləri heyran qoymuşdur. Baxanları heyran qoymuşdur. Subhanallah. Görün Allah Subhanahu taala öz kitabında Allahın Resulunun sahabelərini nə gözəl tərif etmiş və nəyim ki bizim üçün hətta yahudi və nəsranələr üçün hələ İslam gəlməmiş neçə yüz illər öncə Belə bir ümmət yaranacaq. O ümmətin birinciləri bax bu şəkildə olacaq deyə bildirmişdir. Bu onların, yəni müsəlmanların və İslam ümmətinin sahabelərə baxıb sevinəcəyi bir ayələrdəndir ki, sahabelər barəsində gör Allah Subhanahu taala nələr buyurmuşdur. Çaş ki onlar Rafizilər bu ayəni bütün müsəlmanların anladığı kimi anlayardılar amma gəldikdə onların e, iddiasına. Dəyərli müsəlmanlar. Əvvələn Allah Subhanahu taala burada buyurur. Simahum fi wujuhihim min əsər is-sucud. Onların siması görüntüsü üzlərindəki səcdə əlamətləridir. Burada üzdən söhbət gedir. Möhür qoyanlar möhürü üzlərinə qoyurlar, yoxsa alınlarına. Alınlarına qoyurlar. Məsələninin bir tərəfi. Sonra onlar belə başa düşürlər ki, deməli möhrün yeri qalmalıdır anlığında və götürüb möhürü qızdırırlar, basırlar alınlarına. Hətta İranda xəstəxanalarda bu əməliyyatı aparanlar vardır. Yəni Necə ki e, həzmət elətirirlər xəstəxanalarda, gedib belə qan aldırırlar. Həm də möhür izi vurduran yerlər də vardır. Möhürü qızdırıb, yəni əvvəllər çobul şəkildə özləri bunu edirdilər. Sonradan bunu tibb adamları edirlər, pulu vardır deyə. Bir də ki, yəni bax bu hiyləgərlik. Yəni sanki Allaha göstərir ki, Allah'a göstərir ki, səcdədən gör alnım nə olub? O səcdədən mi olub? Yox, özün də bilirsən, yox. Bəs nədən olub? Özün düzaxtmısan. Bəs sən deməli Allahı aldata bilməzsən. Bunu kimə göstərirsən? İnsanlara. Bəli, deməli riyakçarsan. Dəyərli müsəlmanlar, bu səcdə yerinə gəldikdə, səcdə yeri təkcə mühür qoyanlarda olmur. Mühür qoymayan Yəni İslam ümmətinin 93%-nı təşkil edən Əhlüsünnə toplumu ki, mühür qoymurlar, ki, mühürü şirk bilirlər. Ən yaxşı halda bidəətdir, ən pis halı şirkdir mühür qoymaq. Bunu bu şəkildə bilənlər mühür qoymur. Amma onların da bir böyük bir hissəsində bəzən anlında belə bir qabarma yaranır. O Yəni səcdə etdiyi yerin sərtliyindən və ya hòddəki özünün e, alınını yerə e, sıxmasından mümkündür. Yəni bu hökmən deildir mühürlü olsun. Bunu bilmək lazımdır. O əlamət ki namaza görə yaranır, dəyərlı müsəlmanlar. Kimsə e, bu yaransın deyə səbəbkar olmamalıdır. Özü özünnə yaranırsa, elhamdülillah xoş onun halına ki Allah üçün onda əlamət vardır. Amma özün bilərəkdən, qəsdən sərt bir yerə alnını sıxaraq bunu edirəm ki, mən səcdə edənəm deyə bilinsin. Zəhmətin heyfdir, dəyərli müsəlman, sən namazı Allah üçün qılırsan, e, ehtiyatlı ol, zəhmətin zay olar. Mən bunu öz toplumumuza, yəni müsəlman toplumuna deyirəm. Bunu eh rafizilərə, riyakarlara demirəm. Çünki özümüzkilərə də deyirəm ki, yəni diqqətli olaq. Çünki ola bilər ki, kimsə bunu bu məqsədlə etsin ki, məndə də bu əlamət vardır deyə. Bəli, dəvle müslümanlar, eh bizim ibadətimizin bütün hissəsi Allah üçün olmalıdır. Çünki ixtlas harada pozuldusa, həmen hissə gedir. Həman hissə gedər, sən təsəvvür et. Sənin namazların gələr səcdəsiz. Niyə? Səcdəni riyaitin etmiş olarsan. Bax, diqqətli ol. Bəli, qaydaq mövzuyadır. Əvvəlləm burada, eee, üzündəki əlamətləri deyir. Üzündəki əlamətlərə İbn Abbas radiyallahu anhu e, bu ayəyə şərh verərək demişdir ki, bu qiyamət günü Müslümanların üzündəki məxfusi nur olacaqdır. Onunla bilinəcək ki, bunlar müsəlmanlardır, yəni namaz əhlidir. Namaz qılanlar gəlir. Allahın namazlarını qəbul etdiyi şəxslər gəlir. Üzlərindəki nurla bilinəcəkdir. Bəli, bu əslində qiyamət günü bilinəcək əlamətdir. Normalda onda belə çıxır ki, e, birinin üzündə, alnında belə bir əlamət olmasa, o namaz qılan deyil. Xeyr. E, ən doğru məsələyə baxırsa, ümmətdən söhbət, əslində ümmət deyil. Burada sahabelərdən söhbət gedir. Sahabələr. Yəni sahabələr belə bir əlamətli olacaq. Yenə də götürmək olar ki, lap ümmətə də aid olsa, ümmətə də aid olsa, götürmək olar ki, bəli, bu mümkündür. Ümmətə də aid olsun. Necə ki Allahın Resulullah sallallahu alayhi və sallam buyurmuşdur ki, qiyamət günü mən öz ümmətimi tanıyacağam. Sahabələr deyir: "Ya Resulullah, sən o sayı hesabı olmayan insanların içində öz ümmətinə nə tanıyarsan ki?" Bir də Haradan bilərsən ki, səndən sonrakılar kimdir? Bu da tamamilə doğru sualdır ki, Allahın rasulu məsələn bugünkü müsəlmanları haradan tanıyar ki, görməyib bilmir. Resulullah sallallahu alayhi və sallam deyir. Əgər bir at irxısında bütün atlar qara olduğu halda içlərində sənin bir neçə atın olsa ki, onların onun üzündə, ayaqlarında və əllərində e, ağ o əlləri ağ olsa onu sən bir irxı at sürüsünün içində seçə bilərsənmi deyir albatta ya Rasulullah o açıq aşkar bilinəcək. Əlləri, ayaqları, üzü üzündə qara e, ağlıq albatta bilinər. Allahın rasulu deyir ki, bəli. Mənim ümmətim qiyamət günü Dəstəmaz üzvləri nurlu olacaqdır. Həmən nurdan mənim ümmətimləndir deyə biləcəyəm. Deməli bu da həmən bu ayəni digər şəkildə daha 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 da aydın şərh edir ki, qiyamət günü bu əlamətlər olacaq. Dünyada kiminsə dəstəmaz alandır deyə əlaməti varmı? Təbii dir ki, yoxdur. E, bu qiyamət günü isə açıq aşkar olacaqdır. Nur saçacaq. Əlləri dirsəklərə qədər, üzü tamamilə su dəyən yerləri və ayaqları nur saçacaqdır. Allah Subhanahu taala bizi orqanları, dəstəmaz üzvləri nur saçanlardan etsin. Amin. Bəli, dəyərli müsəlmanlar, bu qiyamət günü baş verəcək bir əlamətdir. Digər təfsirçilər deyillər ki, hələ ətbəridə bunu gətirir. Deyirlər ki, ikinci qrup təfsirçilər deyir ki, bu üzündəki itaatkarlıq, mütülilik əlamətinə də aid etmək olar. Yəni Allahı Allah üçün səcdə edən, ruku edən onun üzündə itaatkarlıq, təvazökarlıq, onun üzündə mərhəmət duyğuları olar. Baxın dəyərli müsəlmanlar, buradan digər ibrətlərdən biri nədir? Bir qrup insan var özünü sərt göstərməyə çalışır. Sanki bu qara qabaqdır, sərtdir, yəni bundan çəkinmək lazımdır. Əslində bu doğru davranışlıq deyil, dəyərli müsəlmanlar. Sən bilginən ki, sərtlik üz əlamətlərində deyil. Sərtlik insanın daxilində olur. Allah'ın Resulü sallallahu aleyhi ve sellem Müslümanları Müslümanlar onu görende elebilirdiler ki o gülür. Hal budur ki Allah'ın Resulü gülecen adam olmuyor. Yani e, neze diyenler yüngül hasiyetli birisi olmuyor. Hele hara sattı güle güle gedir güle güle gelir değil. O ciddi bir insan olmuştur. Ama müminlerle Müslümanları görende Elə bil ki üzü təbəssüm edir, halbu ki gülmür. Amma üzünün çöhrəsi açır. Bu əslində içdə olan sevginin üzə çıxmasıdır. Məsələn bizlər sevdiyimiz birini görəndə üzümüzün çöhrəsi necə dəyişir? Əslində gülmürük, amma üzün cizgiləri dəyişir. Bunu gözcü qabağında da görmək olar. Amma xoşlamadığın, nifrət etdiyin birini görəndə nə olur? ağlamırsan, qaşqabağını da sallatmamısan, amma üzünün rəngi dəyişir. Üzündə təbəssüm deyil də qəzəb ortaya çıxır. Bu əslində möminlərin simasıdır. Bax, elə bu ayədə də belə dedi. Məhəmməd Allahın rəsulu onunla birlikdə olanlar isə, birlikdə olanlar kimdir? Sahabələrdir. Birlikdə olanlar isə kafirlərə qarşı sərt, möminlərə qarşı isə mərhəmətli olarlar. Bax görürsən mi? Bu elə iç baxışdan bilinir. Deməli, e, bəli, üzdə bəzən e, səcdənin əlamətləri, yəni bu adam namaz qılanlar, Allah'a ibadət edənlər, Allah'a şərik qoşmayanların üzündə bu əlamət vardır. Təvazökarlığ əlaməti. Təkəbbür deyil. İnsanları ciddiyliyiylə qorxutmamalısan. Sən insanları əməlinlə qorxutmalısan. Əməlin nədir? Halallara, halallara icra etmək, haramlardan çəkinmək, Allahın əmirlərinə itaat etməklə sən kəfirləri qorxudacaqsan, möminləri sevindirəcəksən və üzündə də o əlamət yaranacaqdır. Bu bu şəkildə formalaşır. Bizim istəyimizlə olmur. Yəni biz bilərək də özümüzü qoq qorxulu yox deyə qorxulu aparanda bu əslində bilənlər üçün çox gülünc yaranır. Təsəvvür edin, insanları tanıyan üçün bu gülməli yaranır ki, o anında çəzir ki, bu adam nə edir? Bu nə artistlikdir? Yəni niyə özünü bu şəkildə qaşqabağlı kimi sanki qorxudursan, halbuki üzərinə gəlsələr özün qaçacaxsan. Yəni qorxutmaq nəyə lazımdır? Yəni bu şəkildə özünü qaşqabaqlı deyil. Bu kəfirlərə qarşı sənin e, içindəki duyğuları zaten Rəbb-in üzə çıxardır. Bax bu bu şəkildə olmalıdır. Dəyərli müsəlmanlar, burada eh Rafizilərə bəraət qazandıracaq, onları sevindirəcək heç bir hissəsi yoxdur. Əslində bu ayə onları daha da kədərləndirilməlidir, əgər anlasalar. Çünki burada Allah Subhanahu Taala Allahın Resulunu və onun səhabələrini nə qədər sevdiyini və hətta onlardan qabaq gəlmiş insanlara mənim belə bir ümmətim gələcək deyə xəbər vermişdir. Və buradakı üzündəki səcdə izi də qiyamət günü həmin üzlərin nur saçmasıdır. Dünyada isə həmin üzlər təvazökar olar, deməkdir. والعلم عند الله تعالى واخر دعوانا ان الحمد لله رب العالمين والسلام عليكم ورحمه الله وبركاته